aprel Qəbələ rayon Mədəniyyət Mərkəzində İstedad Sorağında adlı əl işlərindən ibarət sərgi keçirilmişdir. Sərgidə rəsim əsərləri, dekorativ əsərləri, müxtəlif növ maketlər nümayiş olunmuşdur. İstedad Sorağında adlı sərgidə Qəbələ rayon Mədəniyyət Mərkəzinin kollektivi, müxtəlif təşkilatların nümayəndələri və rayon sakinləri iştirak etmişdirlər. Tədbir iştirakçılarına çıxış üçün söz verilmiş, onlar çıxışlarında sərginin əhəmiyyətindən, istedadlı insanların bacarıqlarından ortaya çıxmasında bu kimi sərgilərin böyük əhəmiyyətli olduğunu vurğulamışdırlar. Sonra sərgiyə baxış keçirilmişdir. Sərgidə nümayiş olunan əl işləri tədbir iştirakçılarında böyük maraq oyatmış və yadda qalan anlar yaşatmışdır. Tədbirin sonunda sərgidə əl işləri nümayiş etdirən şəxslərin hər birinə Qəbələ rayon Mədəniyyət Mərkəzi tərəfindən fəxri diplom təqdim olunmuşdur. Salam, hörmətli Qəbələ televiziyasının izləyiciləri. Bugün Qəbələ rayon Mədəniyyət Mərkəzində layihə rəhbəri İlahə Sabirli tərəfindən İstedad Sorağında adlı belə bir layihə həyata keçirilmişdir. Layihədə Qəbələnin bütün kəndlərindən, eləcə də şəhərin özündən qoşulmuş bir çox sərgi iştirakçılar iştirak edirdi ki, onlar burada öz sənət nümayişlərini göstərdilər və bir çox mükafatlara layiq görüldülər. Hörmətli izləyicilər, hal-hazırda mənim yanımda Dəyana xanım, bugünkü sərginin layihə rəhbəri İlahə Sabirlidir. İlahə xanım, bugünkü istedad sorağında olan layihə haqqında nə söyləyə bilərsiniz? Necə oldu ki, belə bir layihəni siz belə təqdim etdiniz, iştirakçılar yığdınız? Mədəniyyət mərkəzi olaraq hər zaman bunu qeyd edirəm. Biz daim fəaliyyətdəyik, daim çalışırıq və mən 2024-cü il ərzində öz üzərimə belə bir missiya götürmüşəm ki, Mədəniyyət mərkəzi olaraq Qəbələ rayonunda hansı mövzu üzrə olursa olsun yaradıcı insanları tapaq, tanıyaq və tanıtdıraq. Bugünkü sərgimizin adı İstedad Sorağındadır. Adından bəlli olduğu kimi biz İstedad Sorağındayıq. Yəni nə qədər ki yaşından fərqli, yəni yaşı fərqli olan insanlar olsa da biz onları bir araya cəmləyək və onları tanıyaq, Qəbələyə də tanıtdıraq. Yəni missiyamız budur, sərginin də əsas məhsi məhz bu idi. Ən iştirak edənlər içərisində yaşca ən balaca olan kim idi bugünkü gündə? Yaşca ən balaca olan Rəyyan xanımdır. Rəyyan xanım 5-ci sinif şagirdidir. Lakin buna baxmayaraq Muncuqdan abadoklar, qolbaqlar toxuyub satışı ilə məşğuldur. Yəni ən kiçik iştirakçımız Rəyyan xanım idi. O zaman biz sizə uğurlar arzuluruq. İnşallah ki, yeni layihələrdə sizinlə birgə biz gənclərimizi, eləcə də sərgi iştirakçılarımızı işıqlandıraraq Qəbələmiz tanısın. Çox sağ olun. Sağ olun, minnətdar. Hal-hazırda yanımda dayanan şəxs Qəbələ rayon İncisənət Məktəbinin rəssamı. Necə ki, 44 günlük vətən müharibəsində şəhid olmuş baş leytinant hərbi həkimimiz Akşin Ənvərlinin atasıdır. Və o cümlədən onu da qeyd edim ki, bir zamanlar Akşin Ənvərlinin də rəsm əsərləri məhz sözü gedən bu salonda sərgilənmişdi. Faiq müəllim üçün həm də bugün olduqca qürur verici bir gündür. Faiq müəllim, nə söyləyə bilərsiniz bu haqda? Bəli, sağ olun söz verdiyinizə görə.
Siz yaxşı qeyd elədiniz. Bəli, bu gün həqiqətən mənim üçün elə bir gündür ki, keçmişi bir daha xatırladım burada. Çünki siz də qeyd elədiniz. Axşam bir zamanlar burada öz əsərlərimlə çıxış eləyirdim. Və buna görə də mənim üçün bu gün bir daha o günü xatırladım. Bəli, burada bizim rayon səviyyəsində iştirakçılarımız var. Onlar öz əsərləri ilə, yaradıcılıqları ilə burada nümayiş etdirirlər öz əsərlərini. Biz də bir gün tamaşaçı kimi baxdıq, bəli, bəyəndik. Bugün siz də gəldiniz, burada öz televiziyanız vasitəsilə buranı göstərdiniz. Bir daha sağ olun, var olun, təşəkkür edirəm. Çox sağ olun, minnətdarıq. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Sağ olun, sağ olun. Elə isə, əziz izləyicilər, hal-hazırda Qəbələ Rayon Mədəniyyət Mərkəzinin direktor müavini Şəbnəm xanıma söz vermək istəyirik. Şəbnəm xanım, bugünkü layihə haqqında nə söyləyə bilərsiniz? Bugün Qəbələ Rayon Mədəniyyət Mərkəzində İstedad Sorağında adlı əl işlərindən ibarət sərgimiz keçirildi. Sərgi iştirakçılar və qonaqlarımız tərəfindən çox bəyənildi və hətta iştirakçılarımızın hər biri fəxri fərmanla təltif olundular. Gözəl və onu da qeyd edim ki, hörmətli izləyicilər, hal-hazırda arxamızda gördüyünüz bu gözəl rəsm əsərlərinin, belə deyə, yaz fəsli tərənnüm olub hal-hazırda. Bu rəsm əsərlərinin müəllifi hal-hazırda qarşımızda dayanan Günay xanımdır ki, məhz bu əsərlərin yaradıcısıdır. Nə söyləyə bilərsiniz Günay xanım, necə oldu yəni siz bu sərgiyə qatıldınız? İlk öncə yenə ben də bayaq qeyd elədim. Şəbnəm xanım, sizə təşəkkür edirəm. Malik müəllim, Mədəniyyət Mərkəzinin rəhbərinə sizə təşəkkür edirəm. Mən ümumiyyətlə çox sevirəm bu işlə məşğul olmağı hədsiz dərəcədə. Ancaq həmişə utanırdım ki, yaxşı olar, olmaz, nə olar, necə olar. Və bir günlərim çıxdım üzaraya və istedadımı da indi gördünüz, mən belə gəlir bəyəndiniz. Hər bir burada iştirakçılara da təşəkkür eləyirəm. Yenə də deyirəm, mədəniyyət duyumu, incəsənət duyumu olan insanlar çox mehriban olurlar. Çox doğma olurlar, Şəbnəm xanım, düzdürmü? Həqiqətən də, bilirsiniz niyə? Çünki başqa şey fikirləşməyə sənin vaxtın olmur da. Ancaq oturursan, fikirləşirsən ki, ancaq sənətlə məşğulsan. Bəli, mən nə qədər təhsilli o barədə olmasa da, ancaq fikirləşirsən ki, yox, mən nəsə bir şey eləməliyəm. Qara düşüncələrə getmirsən, yaxşı düşüncələrə gedirsən. Rəngarəng olur. Rəngarəng olur. Təşəkkür edirik sizə. Çox sağ olun, minnətdar. Uğurlar hər zaman. Nargilə Şakirli, Qəbələ TV.